Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnne şeytane lekum aduvvun fettehizuhu aduvva. Sadakallahul aliyyul azim. Huzurunuzda okuduğum ayi kerime müteala Allah'ın Fatir suresinin 6. ayesinde buyurduğu bir kelamdır. Rabbimiz buyurur: Şeytan hakikaten sizin düşmanınızdır ve onu düşman tutuz. Ayədə çox incə bir mesaj var. O da bundan ibarətdir. Mütəal Allah istəyir bizi bir dənə mətləbin üzərində köklüyə. Onu bu ifadəsində bəyan edir. Buyurur, şeytan sizin düşməninizdir və siz onu düşmən tutun. İstəyir desin və bu düşmənə qarşı bir dənə kəskin mövqeyi unutmayız. O da düşmənçilik mövqeyidir. Əgər insan, bəzi düşmənlər ola bilər, düşməndir, amma mövqeyində tətilə düçar olmuş ola. Yəni, haçansa düşməndir, keçmişin bir addımına görə düşməndir. Amma ola bilər, gələcəyi üçün düşmənçiliyinə xüsusi bir mövqeyi, xüsusi bir məqsədi yoxdur. Demək olar ki, düşmənçilik haçansa arxivə tapşırılıb və işi bağlanıb. Burada insanların mehribanlaşma, səmimiləşmə, bir daha olmazından tutmağa yeri var. Amma bəzən düşmənçilik açıq xarakterlidir. Yəni, düşmənçilik dünənin bir hadisəsində bitmir. Sabit bir mövqeyə çevrilir. Bu sabit mövqey dünəndə olduğu kimi, bugündə davamı, sabahda davamı var. Mütəal Allah insanlara şeytanı açıqlayarkən məhz bu növdən açıqlayıb. Der innə şeytana, Lekum aduvun fettehizuhu aduvva. Şeytan sizin düşməninizdir və siz ondan düşmən mövqeyində olun. Bunun səbəbi budur, onun sizlə düşmənçiliyi keçmişə xülasələnmiş keçəri bir düşmənçilikdir. Bunun davamı daima olacaq. Səbəbi budur, bu düşmən tərəfindən artıq bir mövqey, bir qərardır. Eləcə də Ərəf surəsinin 27-ci ayəsində bu məsələyə mütəal Allah qayıdır. 27-ci ayəsində Ərafda mütəal Allah buyurur: Ya bəni Adəmə, la yəftinənəkum şeytan kəmə əxrəcə əbəvəykum minəl cənnə. Ey Adəm evladı, şeytan sizi azdırmasın, çaşdırmasın, yoldan çıxartmasın. Necə ki? Sizin əbəviyüzü, yəni Adəmlə Həvvanı yoldan çıxart. İnsanlar daima azdan çoxdan şeytanın əsarətinə, şeytanın vəsvəsəsinə düçar ola bilirlər. Mütəal Allah Qurani Kərimdə biz insanlara bunu xitab edir. Amma bizə demir ki, ey insanlar, şeytan sizi yoldan çıxartmasın. Necə ki 50 il bundan əvvəl atanızı yoldan çıxartdı. Quran demir, şeytan sizi yoldan çıxartmasın. Necə ki, 100 il bundan əvvəl sizdən qabaq yaşayan babalarınızı yoldan çıxartdı. Bunu demir. Birbaşa müxatəb olan insanı insaniyyətin kökünə başlanğıcına qaytarır. Deyir, şeytan sizi yoldan çıxartmasın. Necə ki, Atoz Adəmlə Həvvanı yoldan çıxartdı. Bu ki, Allah birbaşa öz yaxın atanamıza yox, yaxın babamıza yox, insaniyyətin təməl insanı Adəmlə Həvvaya qaytarır bunu. İstəyir desin, baxın, şeytanın sizi yoldan çıxartma məsələsi bugünün, dünənin, yaxın keçmişin məsələsidir. Bu insaniyyətin başlanğıcından ilkin atababoza qarşı olan və bugünəcən davam edib və qiyamətə qədər davamlı olacaq bir düşmənçilik mövqeyinin məhsuludur. İstəyir birbaşa bizə bunu anlaşdırsın. İstəyir birbaşa bunu düşündürsün ki, artıq bu düşmənlik onların mövqeyidir. Nədən düşmənçilik mövqeyin Quranın ayələrində istədim huzurunuza çatdırım? Hamınız bilirsiniz, fevral ayının 25-dən 26-sına keçən gecə. Bizim tarixi torpaqlarımızda Xocalı soyqırımı baş verdi. O soyqırımı kimlər elədi? O soyqırımı Ermənistanın silahlı qüvvələri ilə, seri dövründən Rusiyadan, seri dövründən elə Ermənistanda qalmış 366-cı alayla Ermənistan qoşuna alala verdi və bizim xalqımıza qarşı soyqırım törətdi. Kimlər törətdi ermənilər?
Xozalıda insanları qanına qəltan elədilər, vəhşicəsinə. Baxın, bizim Peyğəmbərimiz buyurur, mümin bir deşikdən iki dəfə sancılmaz. Biz əsrin əvvəlində bu nankor qonşular tərəfindən bu qırğınları, bu qətlanları yaşamışdıq. Amma görünür, biz onların düşmənçili mövqeyini tez unutduq. Elə bildiyi onların bizlə olan hadisəsi keçəri bir dənə hadisədir. Onların qəlbində irinləmiş bir mövqey olduğunu unutduq. Onun nəticəsində yenə biz bu faciəni yaşadıq. Əsrin əvvəlində yaşanmış faciə yenə təkrar oldu. 1992-ci il 25-dən 26-sına keçən gecə hücum oldu bizim xalqımızın üstünə. Günahsız insanları orada qətliam elədilər. Bunun barəsində ermənilərin sevimlisi, şair və yazıcısı Zori Balayan Ruhumuzun Dirçəlişi kitabında bilirsiniz özünə yazıb öz qələmi ilə. Zori Balayan Ruhumuzun Dirçəlişində yazır ki, mən Xocalı soyqırımında Xasaturi ilə daxil olduq əsgərlərimizin tutduğu bir dənə türk evinə. Ora daxil olanda gördük, əsgərlərimiz 13 yaşında bir uşağı mismarlayıblar pəncəriyə. Uşaq sağ idi, qışqır bağır salırdı. Biz onun səsini kəsmək üçün Xasaturi onun anasının meydinin döşün kəsib təpdi uşağın ağzına. Ki uşağın səsi bizə əziyyət eləməsin. Ondan sonra mən onun başının dərisini soydum. Saatıma baxdım, uşaq çobaladı, 7 dəqiqədən sonra dünyadan getdi. Bunu deyir, ondan sonra Xasaturi bunun bədənin doğradığı, onların millətindən olan itlərin qabağına töküdü. Oradakı itlər var idi, deyir, onların millətindən olan itlərin qabağına töküdü. Ondan sonra o gecə biz buna bənzər 3 dənə türk uşağın bu cür öldürdük. Mən bundan deyir, ləzzət alırdım. Çünki bilirdim, bütün ermənilər mənim bu əməlimlə fəxr eləyəcək. Bunlar belə bir insan. Ya David Xerdiyan deyir, deyir Martın ikisində qafılan komandası Xocalının 1 kilometrliyində o hadisədən qalan, artıq Martın ikisində görür neçə gün keçmişdi hadisədən. Hadisədən qalan meyitləri gətirirdilər, Xocalının 1 kilometrində tökmüşdülər, üstünə də yanacaq tökülmüşdü yandırmaq məqsədi ilə. Axırıncı ki maşın gəldi, mən gördüm təqribən bir 10 yaşında qız amma sağ idi. Başından da yaralanmışdı, qolundan da yaralanmışdı. Amma sağ idi. Deyir onu Tigranyan adında bir dənə əsgər tutdu qulağından sürdü o meyitlərin içinə. Ondan sonra ot vurub yandırdılar bu cəsədləri. Cəsədlər yananda baxmayaraq ki 26-sından ikisinə cən neçə gün keçmişdi. Şiddətli soyuqlar, yaralılar amma ot vurulub yananda iniltilərin səsindən bildi ki hələ bunların içində ölməmiş çox insanlar var. Bunlar bir insanlar ki bizim torpağımızda qətliam elə. Bunlar bir insanlar ki tarixdə elədiyi əməllərin, bizlə mövqeyləri düşmənçiliyi olan insanların mövqeyini unutmaqlığımız başımıza gətirdi. Hələ 1992-ci əsrin əvvəlində olan soyqırımdan sonra, baxın, biz nəinki düşünmədik, ki bunlar bizim mövqeyi düşmənçiliyi olan düşmənlərimizdir. Nəinki bunu düşünmədik, bundan dərs almadık, əksinə. 92-ci ildə elə onlar bu hadisəni eləyənə qədər Azərbaycanın paytaxtının siyasi elitasının əksəriyyətinin xanımları elə erməni qızlar idi. Unutmadıq ki, heç siyasi elitanın, iqtisadi elitanın xanımları belə erməni qızlar idi. O insanlar ki, bizlə düşmənçilikləri bu olmuşdu. Və yenə də budur. O hadisədə Xocalı soyqırımında Azərbaycan xalqı uşaqlı, qocalı, körpəli 613 ölü 1375 əsir və 150 itkin verdi. Bunların hamısı dediyim kimi bir dənə nöqsanın başı altında. Mütəala Allah bizə buyurur, bizə başa salır ki, mövqeyi düşmən olanın düşmənçiliyin unutmayız. Peyğəmbərimiz deyir, mümin bir deşikdən iki dəfə sancılmaz. Başına gələn bir hadisədən ibrət alıb ikinci dəfə ona düçar olmaz. Necə ki bir insan deyib, hər kəs məni bir dəfə Allahsa Allah ona lənət eləsin. İki dəfə Allahsa Allah mənə lənət eləsin. Da bir dəfə Allah atmışdı da. Gəri ibrət götürəydi. Allahın verən əzəmətinə, izzətinə, böyüklüyünə.
Hudaya dünyanın her yerinde günahsız insanlara zulüm eleyen, insan kanı, körpe kanı tüken, zalim, fitnekar, üsyançar insanları mehvena bud elə. Amin. Hudaya sen and verirəm əzəmət və izzət və bəşəriyyətin xoş gün yaşayacağı gün Həzrəti Məhdi fərçəmi altındadır. O Həzrətin zuhurunda təcil elə. Amin. Xudaya sən an verirəm izzət və əzəmət və günahlarımızı bağışla cinə. Xudaya dünyadan gedənlərimizin indi gözü bizim onlar haqqında elədiyimiz dualardadır. Xudaya onları əsahə bağışla cinə. Din yolunda, Quran yolunda, hicab yolunda həbsdə olan müminləri azad elə. Xudaya sən an verirəm əzəmət və izzət və bu insanlar cümə namazına gələn bu mümin insanlar, müminə bacılar, mümin qardaşlar, hər kimin qəlbində nə istəyi var bəravurda bir xeyr elə. İslam'a xidmət eləyənlərə yardımcı ol. İslam'ı müsəlmanlara xəyanət eləyənlərin xəyanətini özlərinə qaytar cinə. Xudaya sənə and verirəm əzəmət və izzət və böyüklük və qudrət və düşmənlər, küffar, zalimlərin tapdaqları altında olan müsəlman əraziləri müsəlmanlara qaytar cinə. Xudaya Qarabağı doğma Azərbaycanımızın qucağına qaytarmaqla dünya müsəlmanlarının qəlbini şad elə. Millətimizin, xalqımızın müharibə, siyasi, iqtisadi, ictimai, əxlaqi böhranların çətinliklərini həll eləcəyini.